شروط الصلاة 9. Namazın şərtləri 9'dur. قبل أن ندخل في الصلاة لابد أن نأتي بهذه الشروط. Namaza başlamazdan öncə mütləq bu şərtləri yerinə yetirməliyik. الشرط الأول الإسلام. Şərtlərdən birincisi müsəlman olmaqdır. فلا تصح صلاة الكافر. Kafirin namazı səhih deyil. من يسب الرب من يسب النبي صلى الله عليه وسلم من يستهزئ بالدين الإسلامي. Kim Allahı və peyğəmbəri söyərsə və dini araya qoyub lağ edərsə, istehzə edərsə, bunlar hamısı, bunların qıldığı namaz batildir. Hətta yətub. Ta ki o tövbə edənə qədər. Mən yəsubbəs sahabə rəzvanullah əleyhim. Həmçinin sahabələri söyənin də namazı batıl olur. Yəsjidül qubur. Həmçinin qəbirlərə səcdə edənin də namazı batıl. Həmçinin qəbirləri tavaf edənin də hükmü. Yəzbəhlil cin. Cinlər üçün və qəbirlər üçün qurban kəsənin də hükmü. Hələ la tuqbal salatu hatta yətub. Bu insanların tövbə edənə qədər namazı qəbul deyildir. Əs-sani əl-aql, fələ təsih salatəl məcnun. İkincisi ağıldır, ikinci şərt ağıldır, dəlinin namazı qəbul deyildir. Nəam, vəs-səkran min babi əvla. Həmçinin keyfli, içkili adamın da namazı eyni hökmdədir, çünki o daha betərdir. Fənəmnə əs-səkran min şurbil xəmr və nəmuru bis-salat. Biz içkili adama, içkidən mane oluruq, ona qadağan edirik və eyni zamanda da ona namaz qılmağı əmr edirik. Nəam, izə kan ledeynə məriyid, yəzhəb ənhu l-aql, yəni vaqt və yərcə iləhi vaqt. Hədəl vaqt ləzi yərcə l-aql ləhu fih, izə təməkkən min iqamətə s-salə, ləbud edin s-salli. Və illə səqatat ənə. Və bəzi insanlar var ki, ağlı hərdən gedib gəlir. Bu insanlar ağlı qaydan vaxtı, ona həmən vaxtı namaz əmr edirik. Ağlı gedəndə isə artıq namaz ondan düşür. Amma ağlı üstünə gələndə həmin üstündə olduğu vaxtın namazlarını qılmalıdır. Şərt-ü-səlisə-təmiz, leysəl-buluq, yəni yufərriq beynəl əşyə, yərif ennu həzə mə və həzə nər, yərif əs-sual və cavab. Üçüncü şərt seçim yaşına çatmaqdır. Seçim yaş dedikdə, yəni bu həddi buluq qəsd olunmur. Bundan məqsəd insanı yəni ağ-qaradan seçməsidir. Yəni hər bir şeyin suyu oddan seçməsi və bu kimi seçim suala cavab verməsi, bu kimi şeyləri bilməsi onun seçim yaşına çatması deməkdir. Nəam, fəhəl təsih salatəs-səğir? Sual çıxır ki, bu uşağın qıldığı, seçim yaşında olan uşağın qıldığı namaz səhihdirmi? İzə kən yuməyiz, fəsalatü səhihə və illə batilə və Allahu ələm. Əgər o seçim yaşındadırsa, seçə bilirsə, onun qıldığı namaz səhihdir. Əgər seçə bilmirsə, namaz batildir, düzün Allah bilir.